Almaniya Suriyalı miqrantlara qarşı ritorikanı dəyişir. Belə ki, kansler Friedrich Merz qaçqınları ölkəyə qayıtmayacağı təqdirdə deportasiya edəcəklərini bəyan edib. Onun sözlərinə görə Suriyada vətəndaş müharibəsi başa çatıb və hazırda Almaniyanın onlara sığınacaq verməsi üçün heç bir əsas yoxdur. Hətta Merz məsələni müzakirə etmək üçün Suriya lideri Əhməd Əl-Şaranı Almaniyaya dəvət edib. Lakin kanslerin bu addımı ölkədəki Suriya miqrantlarının etirazına səbəb olub. Amma maraqlı məqam budur ki, bu qərar Almaniya Xarici İşlər Nazirinin Suriya barədə verdiyi sonuncu açıqlamayla ziddiyyət təşkil edir. Belə ki, keçən həftələrdə Dəməşqə səfər edən Johan Vadeful ölkədə viranəliyin və qeyri-sabitliyin davam etdiyini əsas gətirərək insanların orada yaşaya biləcəyindən şübhə duyduğunu bildirib. Bundan sonra Merzin bu fikri səsləndirməsi dünya gündəmi tərəfindən maraqla qarşılanıb. Bəzi media qurumları məsələdə miqrantlara qarşı sərt mövqedən çıxış edən müxalif Almaniya üçün alternativ partiyasının təzyiqi ilə əlaqələndirib. Düşünürəm ki, Alman hökuməti onları Suriyaya deportasiya edər və Suriya hökuməti də məhz bunda da maraqlıdır ki, ölkəsindən müharibə vəziyyətinə görə qaçqın düşmüş Suriyalılar geri qayıtsın. Tarixən Almaniya Suriyalı miqrantlara ən humanist yanaşan ölkələrdən biri olub. 2011-ci ildə Bəşər Əsəd rejiminin repressiyaları və demokratik islahatların olmaması fonunda başlanan vətəndaş müharibəsi Suriyalıları öz ölkələrini tərk etməyə məcbur etdi. 2014-2015-ci illərdə Suriyada artan münaqişə və Avropada miqrantların çoxalması böhran səviyyəsinə gəlib çatdı. Bu dönəmdə kansler olan Angela Merkel digər ölkələrlə müqayisədə miqrantlara son dərəcə humanist davrandı. O illərdə Almaniya miqrantlara sığınacaq vermək və onları qorumaq baxımından bir sıra işlər apardı. Lakin Merkelin bu addımını bir sıra siyasi dairələr, xüsusən Almaniya üçün alternativ partiyası ölkə büdcəsinə mənfi təsir baxımından sərt tənqid etdi. Bugün miqrantların ölkədən çıxarılması məsələsi yenidən gündəmə gətirilərkən, bəzi siyasətçilər artıq onların uğurla inteqrasiya etdiyini, dil öyrəndiklərini, işçi qüvvəsinə qoşulduğunu, hətta 7 mindən çox Suriyalı həkimin Almaniyanın kənd bölgələrində fəaliyyət göstərdiyini bildirirlər. Ekspertlər isə düşünürlər ki, Almaniyanın bugün Suriyalı miqrantlarla bağlı qəbul etdiyi qərar onun sosial-iqtisadi vəziyyətinin ağırlaşmasından irəli gəlir. Düşünürəm ki, bu məsələdə Almaniya hakimiyyəti iki pilləli mərhələdən istifadə etmək məcburiyyətində qalacaq. Yəni, birinci mərhələdə o insanların geri qayıdışı təmin olunacaq ki, onlar Suriyanın təhlükəsizlik ərazilərinə, təhlükəsi artıq təmin olunmuş ərazilərində yaşamaq imkanları olacaq. Yəni, birinci mərhələdə yəqin ki, onların köçürülməsi təmin olunacaq. İkinci mərhələdə digər miqrantların da köçürülməsi istiqamətində addımlar ata bilər. Hazırda dünya mediası və diplomatiyası Almaniyada gedən prosesləri yaxından izləyir. Berlinin Suriyalı miqrantlarla bağlı qəbul edəcəyi qərarlar isə növbəti günlərin əsas gündəm mövzularından biri ola bilər.